Vəkil Yavər Hüseynin müdafiə etdiyi Azərbaycan Xalq Hərəkatının fəalları İlyas Abdullayev və Yavər Mikayılovla görüşünə hələ də icazə verilməyib. Onlar mayın 18-də saxlanılıb. Bu barədə Yavər Hüseyn özü bildirib. Hər iki şəxsin Daxili İşlər Nazirliyinin Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsində saxlanıldığını güman etməyə əsaslarım var. Mən müdafiə etdiyim şəxslərə qarşı ittiham irəli sürülüb-sürülməməsi barədə məlumatsızam. Çünki artıq bir neçə dəfə Daxili İşlər Nazirliyinə və Baş Prokurorluğa müraciət edərək saxlanılan şəxslərin taleyinə aydınlıq gətirilməsini xahiş etmişəm. Bu qurumlardan müdafiə etdiyim şəxslərin harda saxlanılması və barələrində hansı tədbirlərin görülməsi barədə rəsmi cavab ala bilmirəm. Nəzarət qaydasında Nərmanov rayon məhkəməsinə müraciət etmişəm, lakin məhkəmə də hələ müraciətmə baxmır, deyə vəkil bildirib. Bu ildən əmək pensiyaları haqqında qanuna edilən dəyişikliklərə görə 2006-cı ilin əvvəlindən, yəni fərdi uçot sistemi tətbiq olunandan sonra 2018-ci il iyulun 1-nə dək fərdi hesabında toplanan məbləğdən asılı olmayaraq pensiya kapitalı qeydə alınıbsa, 2006-cı ilə dək 25 il sosial sığorta stajı hesablanır. Yəni, əgər vətəndaşın ötən ilin ikinci yarısına dək fərdi hesabında hər hansı bir vəsait olubsa, o 25 illik pensiya stajı ilə pensiyaya çıxır. Bunu iqtisadçı alim Vüqar Bayramov Facebook statusunda yazıb. O bildirib ki, bu dəyişikliklər bütün yaşlı şəxslərin pensiya almasına imkan vermir. Məsələ ondadır ki, elə vətəndaşlarımız var ki, onların 2006-cı ilə də 25 deyil, daha az, məsələn, 22 il iş stajı olub və 2006-cı ildən sonra yığımı da olmayıb. Qaydalara əsasən, belə vətəndaşlarımızın əmək pensiyası almaq hüquqları yoxdur. Qeyd edim ki, son zamanlar bu məsələ ilə bağlı bizə çoxlu sayda müraciətlər olunur. Vətəndaş 2006-cı ilə dək, hətta 24 il işləyib, amma sonradan əmək müqaviləsi olmadığı üçün yığım edə bilməyib və indi pensiya yaşı çatsa da pensiya ala bilmir. Yalnız 67 yaş tamam olan zaman sosial müavinət alacaq, deyə o qeyd edib. Böyük Britaniyanın baş naziri Tereza May iyunun 7-sində Mühafizəkarlar Partiyasının lideri vəzifəsindən ayrılacağını açıqlayıb. RIA Novosti istinadla xəbər verir ki, Tereza May-i belə bəyanat verməyə partiyadaşları, o cümlədən onun Brexit üzrə Avropa İttifaqı ilə yeni saziş təklifindən narazı qalan Nazirlər Kabineti üzvləri məcbur ediblər. Bu isə o deməkdir ki, o, ölkənin baş nazir vəzifəsini də tərk etməlidir. Ancaq iyunun 7-sində istefa verməsi ona iyun ayının əvvəlində Londona rəsmi səfər edəcək Amerika Birləşmiş Ştatları prezidenti Donald Trump-ı qəbul etməyə imkan verəcək. Ermənistanın Milli Akademik Opera və Balet Teatrının sabiq rejissoru və bədii rəhbəri Konstantin Arbelyan ölkənin baş naziri Nikol Paşinyanı və mədəniyyət naziri vəzifəsini icra edən Nazeni Qaribyanı məhkəməyə verib. Bu barədə Sputnik agentliyi yazıb. Məlumatda bildirilir ki, Arbelyan Paşinyanın mədəniyyət naziri səlahiyyətlərini Qaribyana həvalə etməsindən narazıdır. Onun sözlərinə görə, Paşinyan bu vəzifəni Qaribyana vermək hüququna malik deyil. Mayın 24-də Milli Məclisin Regional Məsələlər Komitəsinin iclası keçirilib. Adı çəkilən komitənin sədri Arif Rəhimzadə gündəliyə Azərbaycan Respublikası Milli Məclisinin deputatının statusu haqqında və bələdiyyələrin fəaliyyətinə inzibati nəzarət haqqında qanunlarda dəyişiklik edilməsi barədə qanun layihəsinin daxil olduğunu deyib. Komitə sədri bildirib ki, Milli Məclisin deputatının statusu haqqında qanunun 16-cı maddəsinin 2-ci hissəsinin 2-ci cümləsinin yeni redaksiyada verilməsi təklif olunur. Təklifə əsasən, deputat Milli Məclisin yaxud onun komitə və komissiyalarının iclaslarında üzürsüz səbəbdən iştirak etmədikdə, habelə parlamentin daxili nizamnaməsində nəzərdə tutulmuş digər hallarda həmin nizamnamə ilə müəyyən edilmiş qaydada parlament daxili məsuliyyətə cəlb olunur. Real Partiyasının üzvləri paytaxtın İstiqlaliyyət küçəsindəki Xalq Cümhuriyyəti abidəsinin mayın 26-sında ziyarət edəcəklər. Bu barədə partiyanın sədri İlqar Məmmədov sosial şəbəkədə yazıb. O qeyd edib ki, razılığın əldə olunması üçün Bakı Şəhər Baş Polis İdarəsində görüşdüyü şəxslər İctimai Təhlükəsizlik İdarəsinin rəisi Nurulla Məmmədxanov və İstintaq İdarəsinin rəisi müavini Fazil Zərbəliyevlə görüşüb. Görüşdə Xalq Cümhuriyyətinin anılması ilə bağlı fikir mübadiləsi apardıq. Mənə müəyyən təhlükəsizlik ehtimalları və məlumatları təqdim olundu. Öz tərəfimdən bildirdim ki, xarici futbol fanatlarının əylənmək haqqı bizim vətəndaşların Xalq Cümhuriyyətini anmaq haqqından üstün tutulması millətimizdə düzgün addım kimi qəbul edilə bilməz. Gəldiyimiz nəticə o oldu ki, bu ilin xüsusi şəraitini nəzərə alaraq, Cümhuriyyətin həmişə olduğu qaydada dinc və təhlükəsiz şəkildə Respublikaçı Alternativ tərəfindən
İstiqlaliyyət küçəsindəki abidə qarşısında anılması 26 may tarixinə təyin edilərsə, polis bunun təhlükəsizliyini təmin edəcək.